Gelişimizin sonunda Yünel Şeyh ve Kaval reksini size təqdim edəcək. Müdriklərdən biri deyib ki, ritim hərəkətdir, hərəkət isə həyatdır. Ritimsiz həyat mümkün deyil. Biz isə arzu edirik ki, hər zaman sizin həyatınız xoş, Azərbaycan ritimlərlə zəngin olsun və hər zaman siz bax belə ovqatda olasınız. Yenidən bu axşamda görüşənə dək, salamat qalın. Thank you.